Hasan Radyo'da müsahibe. Hər vaxtınız xeyir olsun əziz dinləyicilər. Hasan Radyo'da növbəti müsahibə efirdədir. Mən Elşan Həmzəyev. Atalar Məktəbi Məsuliyyətli Atalığın Transformasiyası layihəsindən danışacağıq bu müsahibədə. Qonaqlarımız GenderHub Azərbaycan Sosial Platformasının həm təsisçisi və bu layihənin rəhbəri Məryəm Məcidova və Azərbaycan Maarifçilər Assosiasiyasının sədri, o cümlədən Atalar Məktəbi Məsuliyyətli Atalığın Transformasiyası layihəsinin fasilitatoru Tofiq Sadıqovdur. Hər ikinizi salamlayıram, xoş gəlmisiniz. Xoş gördün. Xoş gördük. Dəvət üçün təşəkkür edirik. Çox sağ olun. Məryəm xanım, ilk olaraq istərdim sizdən başlayaq. Atalar Məktəbi Məsuliyyətli Atalığın Transformasiyası layihəsi barədə məlumat verdiniz. Azərbaycanda kişilər niyə bu layihəyə qatılmalılar? Çox sağ olun sualınız üçün. Ümumiyyətlə, Atalar Məktəbi bu bir innovativ layihədir. Çox vaxt bunu daha çox analara bağlayırlar ki, uşağın tərbiyəsi, uşağın böyüməsi, uşağın fərdi inşafı yalnız anadan asılı olmalıdır. Amma biz bu layihə çərçivəsində də fərqli mesajlar vermək istərdik Azərbaycan cəmiyyətinə ki, həm ana, həm ata eyni dərəcədə uşağın həyatında mühüm bir rol oynayır. Yəni, uşaq atasız böyüyürsə, onun müəyyən bir travmaları olur və o travmalar istər yetkinlik devrində, istər daha sonra özünü başa düşməkdə və şəxsiyyət kimi yetişməkdə mənfi təsir göstərir. Ona görə ata yalnız maddiyata təmin etmək üçün bir valideyn olmamalıdır. Yəni, eyni zamanda yalnız pul gətirən olmamalıdır. Bəli, yəni həm sevgi, həm qayğı, həm də dost olmalıdır övladı üçün. Bəzən Atalar Məktəbi çərçivəsində biz bu mesajla da rastlaşdıq ki, uşağa yaxşı ata ola bilmirəm çünki pul yoxdur, amma bu elə deyil. Yəni kiçik bir kitab oxumaq, nəyəsə birlikdə seyr etmək, hansısa bir dialoq aparmaq bu özü də belə böyük bir pozitiv təsir göstərir uşaq ata münasibətinə. Tofiq müəllim, siz Atalar Məktəbi Məsuliyyətli Atalığın Transformasiyası layihəsinin fasilitatorusunuz. İlk olaraq istərdim məlumat verəsiniz. Fasilitator kimdir və Hasan Radyo'da müsahibə. Davam edirik əziz dinləyicilər. Hasan Radyo'da Atalar Məktəbi Məsuliyyətli Atalığın Transformasiyası layihəsi ilə bağlı müsahibəni dinləyirsiniz. Qonaqlarımız layihənin rəhbəri Məryəm Məcidova və layihənin fasilitatoru Tofiq Sadıqovdur. Məryəm xanım, necə düşünürsünüz? Nəyə görə məsuliyyətli atalıq gender bərabərliyinə çatmaqda mühüm amil hesab olunur? Ümumiyyətlə, gender bərabərliyinin nə olduğunu bir daha məncə nəzərə salaq. Ümumiyyətlə, gender bərabərliyi həm qadın və kişinin cəmiyyətdə olan imkanlardan eyni qaydada istifadədir və eyni zamanda hüquqlarımızdan eyni istifadədir. Yəni, bu qətiyyən qadınların və yaxud kişilərin bir-birindən üstün olmasını bildirmir. Və gender bərabərliyi niyə atalar məktəbi və niyə gender bərabərliyi? Çünki ataların uşaqlarına vaxt keçirməyim biraz da olsa anaların işini asanlaşdırır. Çünki onlar da öz təhsilini, öz işini davam etdirə bilirlər. Bu yalnız anadan gözlənti yaranırsa, istər-istəməz ana bir il, iki il yox, artıq daha çox müddətdə işdən ayrılmalı olur və yaxud təhsildən ayrılmalı olur və bir şəxsiyyət kimi və peşəkar kimi öz inşafından geri qalır və ona görə həm ata, həm ana uşağın qayğısına qalarsa, necə deyərlər, bir-birlərinə dəstək olarsa və müəyyən vaxtlarda ata, müəyyən vaxtlarda ana və bu iş bölgüsünü apara bilirlərsə, hər iki valideyn öz fərdi inşafından qalmayacaq. Son olaraq istərdim hər ikiniz fikirlərinizi bildirəsiniz. Ata olmağa hazırlaşanlara və gənc atalara burdan hansı məsləhətləriniz verərdiniz? Biz atalın transformasiyasından danışırdıq. Bu böyük bir anlayışdır. Və ata olmağa hazırlaşan gənclərə və yaxud artıq ata olmuş gənc atalar var. Onlara məsləhətimiz olar ki, bu işin bir qədər fəlsəfəsinə və konsepsiyasına baxsınlar. Çünki bəzən bizim cəmiyyətdə valideyn olmaq çox sıradan bir növbəti etap kimi nəzərdə tutulur. Ancaq ailə həyatı quran insanların əksəriyyəti o atalıq məsuliyyətini və atalıq transformasiyasını, təkcə atalıq yox, analığı da elə bilmirlər bir çox hallarda. Biz sadəcə mövzu olaraq atalarla danışırdıq və söhbətlərimizdə belə məlum